Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi kubzadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Ətrafı da tam yaşayışdır. Hündür yerdə inşa olunub. Sol tərəfdən evin arxasına və zirzəmisinə keçid mümkündür. Həyətə də bir maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda sağda bir otaq. İkinci yataq otağı. Və girişdə sol tərəfdə isə qonaq otağı. Evin yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. 1,8 sotda inşa olunub, 3 otaqdan ibarətdir. Sənəd kubzadır. Qiymət 67 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 67 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.